Salam Ali də, sizi, tamaşaçıları, Qarabağın incisi, mədəniyyət beşiyimiz Şuşadan, xüsusilə də igidlərimizin qəhrəmanlıq göstərdiyi Cıdır meydanından, Cıdır düzündən salamlayırıq. Qeyd edim ki, bu dəfəki layihənin məqsədi gənclərin məhz 30 illik işğaldan azad edilmiş ərazilərimizdə ermənilərin törətdikləri ekoloji terrorun məhz gənclərin gözü ilə təqdimatı, qiymətləndirilməsi prosesinə yönəldirilir və biz Şuşaya daxil olmamışdan öncə məhz ilə Şuşanın girəcəyində Daşaltı kəndində həm bu ərazilərin qiymətləndirilməsi, həmçinin bu işğaldan azad edilmiş ərazilərə yenidən can, yenidən necə deyil, yeni nəfəs verilməsi məqsədilə 50-yə yaxın məhz bura xas ağacların əkimi prosesi həyata keçirildi və siz ekranlarda hazırda həmin görüntüləri görürsünüz. Və bu ağac əkmə prosesi işğaldan azad olunan digər ərazilərimizdə də baş verib. Ümumiyyətlə bu layihə nə üçün, nə məqsədlə həyata keçirilir? Bununla bağlı bizim müsahibimiz olacaq. Bu fikirləri bizə Aidə İctimai Birliyinin əməkdaşı və bu layihənin rəhbəri Gülsarıya Qasımova cavablandıracaq. Hoş gördük sizi Şuşada. Gördük, hər vaxtınız xeyir olsun. Bugünkü bu layihənin məqsədi, məramı, xüsusən də gənclərin birbaş iştirakı ilə baş verməsinin səbəbi nədir? Qeyd edin ki, bizim layihəmiz Gəncənin işğaldan azad olunmuş ərazilərdə ekoloji qiymətləndirilməsi iştirak layihəsi HDV Fondunun vitse-prezidenti Aidə İctimai Birliyinin təsisçisi Gəvaliyevanın birbaşa təşəbbüsünə həyata keçirdik. Bu layihənin əsas məqsədi ondan ibarət ki, bildiyiniz kimi 30 illik ermənilərin bu ərazilə işğal etdikləri müddət ərzində burada kifayət qədər ekoloji, ekoterror, ekosist törədilmişdir. Təbii resurslarımızın darmadağın edilməsi, ağacların kəsilməsi, biz keçən il ekoloji terrora şahid olduq. Eyni zamanda su nümunələrinin, milli mədəni sərvətlərimizin talan edilməsinə şahid olduq. Və dövlət səviyyəsində bu araşdırmalar, müəyyən işlər aparılır. Biz də eyni zamanda gənclərlə bu ərazilərə gəldik, bu əraziləri daha yaxından öyrənmək və eyni zamanda reallıqları müqayisəli şəkildə müəyyən analizlər götürərək bu üzrə araşdırmaq, eyni zamanda növbəti mərhələ olaraq bərpa prosedurundan bundan istifadə etməyi nəzərə aldıq. Ümumiyyətlə, bu layihədə, məsələn, bu gənclərin seçimi, necə deyim, hansı prosedur əsasında aparıldı və nə vaxtdan başlanıldı bu layihə? Layihə keçən il yanvar ayından başladı, artıq 12 aydır ki, bizim layihəmiz davam edir. Bu 12 ay ərzində əvvəlki 89-cu il, 93-cü ilin nəticələri və hal-hazırdakı olan nəticələrinin müqayisəli görüntülərlə işlər aparıldı. Layihə seçim prosesi internet vasitəsində apardı. İdeə İctimai Birliyinin və Ekoloji Təbii Sərvətlər Nazirliyinin dediyim ki, onlar da bizim rəsmi tərəfdaşımızdır. Eyni zamanda Gənclər Fondunun rəsmi Facebook səhifələrindən, sosial şəbəkələr vasitəsilə seçim prosesləri aparıldı və eyni zamanda çox 300-dən çox gənc bizə müraciət edildi, amma 60-a yaxın gənc bizə xüsusi olaraq təbiət ixtisaslı şəxslər seçildilər. Bəli, biz bundan öncə torpaqların necə deyim, qiymətləndirilməsi prosesi həyata keçirildi. Bundan sonra isə biz edəcəyik su ekologiyasına törədilmiş terror faktının gənclərin gözü ilə qiymətləndirilməsi prosesində iştirak edəcəyik. Hazırda bizim çatdıracaqlarımız bu qədər. Ali də söz yenidən sizdədir.